Dünyanın ağuşuna alan koronavirus pandemiyası dünyanın her yerinde tehlike saçır. Resmi məlumatlara göre Azerbaycan'da görülen qabaqlayıcı tedbirler sayesinde ülkemizde pandemiyanın geniş yayılması halları müşahidə olunmur. Her bir halda Nazirlər Kabinetinin müvafiq kararına esasen ülkemizde ciddi karantin rejimi tətbiq olunub. Artık kafe, restoranların, əhalinin sıx toplaşdığı ictimai yaşı obyektlerinin daxilində aptek ve ərzaq mağazaları istisna olmaqla fəaliyyətləri məhdudlaşdırılıb. Ülkenin her yerinde dezinfeksiya işleri yaparılır, hijyenik kaydaların təmin edilmesi için təmizlik işleri hayata geçirilir. Bugün Ümit TV Azerbaycan kanalı olarak Xəzər rayonunda umumi vəziyyətin öğrenilmesi məqsədiyle çekilişler apardık. İlk çekilişimizi Xəzər rayonunun Binə qəsəbəsindən başladık. Magistral yol kenarları heç də ürək açan olmadı. Düzdür, Binə qəsəbəsinin mərkəz hissəsi olan avtodayanacaqda dezinfeksiya işlerinin aparılmasının şahidi olduq. Qəribəsi o idi ki, avtodayanacaqda bardiyor kenarları bizə kifayət qədər zibilliyi xatırlatdı. Elə dezinfeksiya edənlər də həmin zibillərin üzərinə dərman səpməklə infeksiyanı zərərsizləşdirməyə çalışırdılar. Əhalinin ən sıx toplaşdığı bu məkanı sözün əsl mənasında infeksiyanın əsl mənbəyi hesab eləsək yanılmarıq. İnsanlara gəldikdə isə operativ qərargahın tövsiyələrinə belə əməl edən bir nəfər görmədik. 2 metr məsafə saxlanmaqla və ya qoruyucu maska taxmaqla özlərini və ətrafdakılarını qoruyan kimsəni görmədik. Sanki insanlar bu təhlükəli virusa adi baxmaqla kifayətlənirlər. Halbuki ictimai yerlərdə 10 nəfərdən artıq toplaşmaq qadağan edildiyi halda gördüyümüz bu mənzərə bu qəsəbədə ciddi karantin rejiminə əməl olunmamasından və nəzarətin olmamasından xəbər verir. Əmin olaq ki, Xəzər rayon icra hakimiyyəti və müvafiq qurumlar məsələnin nə qədər ciddi olduğunu nəzərə alacaq və kadrlardan sonra lazımi ciddi tədbirləri görəcək. Bundan başqa Binə Koroğlu istiqamətində hərəkət edən 160 nömrəli marşrutda da vəziyyət ürək açan olmadı. Sürücülərə oturacaqların sayı qədər sərnişin götürməklə bağlı xəbərdarlıq olunmasına baxmayaraq, görünən budur ki, sürücülər bu xəbərdarlığa məhəl qoymadan ayaq üstə də sərnişin daşımağa davam edirlər. Bakı Nəqliyyat Agentliyi məsələnin nə qədər ciddi olmasının fərqinə varmalı, bu təhlükəli gedişlərdən sürücüləri çəkindirməlidirlər. Binə qəsəbəsinin koronavirus pandemiyası ilə mübarizədə gördüyü işlər bununla da bitmir. Yol kənarında təmizlik işləri vaxtında və səmərəli şəkildə aparılmır. Gördüyünüz bu mənzərə Binə Hövsan Süçülük Safozu istiqamətinə gedən magistral yoldadır. Zibillərlə dolu meşoklar yolun ortasında aidiyyatı təşkilatların məsul şəxslərinin reaksiyasını gözləyir. Təəssüflə bildirək ki, Xəzər rayonunun Binə qəsəbəsində pandemiya infeksiyası ilə mübarizədə vəziyyət heç də ürək açan deyil. Hesab edirik ki, Xəzər rayon icra hakimiyyəti və müvafiq qurumlar vəziyyətin acınacaqlı olduğunu düşünərək məsuliyyətlərini daha da artıracaqlar. Qoruyucu maskalara gəldikdə isə hansı aptekə daxil olduqsa qoruyucu maskanın olmadığını bildirdilər. İlqam Cəbiyev müqabili Hüseyin Ümit TV Xəzər.